Bakı 2015 ilki Avropa oyunlarının Məşəli Gəncədən sonra Daşkəsən rayonuna gətirildi. Daşkəsənin giriş qapısında Məşəlin təntənəli qarşılanma mərasimi oldu. Avropa oyunlarının rəmzi qapısında ağırlıq qaldırma üzrə dünya çempionu Xaqani Abdullayev Məşəli qəbul etdi. Sonra o məşəlçi 2 kilometr məsafədə yürüşə başladı. Onlar Heydər Əliyev prospekti boyunca hərəkət edərək ümummilli liderin adını daşıyan mərkəzin qarşısına gəldilər. Sonuncu məşəlçi Zaur Həsənov səhnəyə qalxaraq Avropa oyunlarının məşəlinə alovlandırdı. Xanım Nağıyeva, Sabir Əliyev, Nail Babayev, Azərtaçı Daşkəsən. Səsküylə qarşılayın hədiyəni. Heç kim unutmayacaq, xüsusilə Daşkəsən sakinləri, elədimi?